Biznesin vergi yükünün azaldılması və sahibkarlıq fəaliyyətinin təşviqi istiqamətində mühüm dəyişikliklərdən biri film istehsalı üzrə vergi təşviqlərinin verilməsi ilə bağlıdır. Azərbaycan Respublikasının 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasının dövlət vergi xidmətinə aid fəaliyyət istiqamətləri üzrə tədbirlər planında mədəniyyət sahəsində fəaliyyət göstərən subyektlərə, o cümlədən milli kinofilm istehsalçıları və dublyaj fəaliyyətinə təşviqlərin verilməsi nəzərdə tutulur. Vergi məcəlləsində edilən son dəyişikliklərdə film istehsalını və dublyaj fəaliyyətini həyata keçirən mikro sahibkarlıq subyekti olmayan kinematografiya müəssisələrinin sahibkarlıq fəaliyyətindən əldə etdikləri mənfəətin 75% 2024-cü ilin yanvarın 1-dən 3 il müddətinə mənfəət vergisindən azad edilib.